Rusiya təkcə son 2 gündə Ukraynaya dronla 30-dan çox hücum həyata keçirib. Bunu Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciətində deyib. Bu arada Baykar Makina şirkətinin direktoru Haluk Bayraktar Ukraynada pilotsuz uçuş aparatları istehsal edən zavodun inşası barədə məlumat verib. Pentagonun isə Kiyevə yeni hərbi yardım ayırmağa hazırlaşdığı da məlum olub. Rusiya ordusunun Ukrayna ərazisinə artilleriya zərbələri və pilotsuz uçuş aparatları ilə hücumları artıb. Bu, Xerson istiqamətində Ukrayna silahlı qüvvələrinin əks hücumlarının azalması fonunda baş verib. Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciətini Kiyevdə vurulan pilotsuz uçuş aparatının yanında edib. O, Rusiyanın son 2 gündə Ukraynaya dronla 30-dan çox hücum həyata keçirdiyini bildirib. Müdafiəçilərimiz düşmən dronlarının ölkənin dərinliyinə soxulmasına imkan verməyib. 23 şahid vurulub. Bundan başqa, X-59 idarə olunan raketi, 2K-52 döyüş helikopteri və daha bir Su-25 hücum təyyarəsi mental qırıntısına çevrilib. Ümumilikdə, bu müddət ərzində Rusiya 4500 raket zərbəsi indirib və 8000-dən çox hava hücumu həyata keçirib. Pilotsuz uçuş aparatları Ukraynanın enerji təchizatına ciddi zərbə vurub. Qərb dövlətləri İranın Rusiyanı çoxlu sayda dronla təmin etdiyini düşünür. Lakin Moskva və Tehran bunu təksib edir. Bu arada Baykar Makina şirkətinin direktoru Haluk Bayraktar Reuters agentliyinin müsahibəsində Ukraynada pilotsuz uçuş aparatları istehsal edən zavod inşasını 2 il ərzində başa çatdırmaq istədiklərini bildirib. Ukraynanın müstəqilliyi uğrunda mübarizəsini dəstəkləyirik. Ürəyimiz onlarladır. Ona görə də heç vaxt planlarımızdan əl çəkməmişik. Biz orada obyektlərimizi tikəcəyik və planlarımız irəliləyir. Mövcud şəraitə görə biz istərdik ki, bunu 2 il ərzində başa çatdıraq. Pentagon isə Kiyevə yeni hərbi yardım ayırmağa hazırlaşdığı bildirilir. Məlumata görə söhbət 275 milyon dollarlıq yeni paketdən gedir.